Aktyor Elməddin Cəfərov əməliyyat olunub. Sənətçi bu haqda İncə Səhər verilişində danışıb. O bildirib ki, səhhətində yaranan problemə görə bıçaq altına yatıb. Anam belə dünən bilib. Heç kimə demədim, uğurlu keçdi, yaxşıyam, ödümü kəstirdim. Orqanlarınızı qoruyun. Bunu qorumaq üçün yeməkdən sonra 2 saat uzanmamalısan. Bunu ödüm gedəndən sonra öyrənmişəm. Aktyor Elməddin Cəfərov aparıcı Elgiz Əkbərlə bağlı açıqlaması ilə diqqət çəkib. Aktyor İncə Səhər verilişində Elgizin əməkdar artist Nigar Şabanovanı aldatdığını bildirib. Nigar verilişə gələndə dedi ki, mənə ancaq sənətimlə bağlı sual verin. Ancaq bu məqsədlə gəlmişəm, şəxsi həyatdan danışacağıqsa gedirəm. Elgiz qayıtdı ki, mənə sənət lazımdır. Nigar oxuyub oturandan sonra Elgiz başladı ki, ayrılandan sonra belə oldun. 2 saat ərzində bir dənə sənətlə bağlı sual vermədi. Qayıdır ki, çox depressiya yaşadın. Hər fasilədə Nigar deyir, Elgiz, axı dedim sənətdən danışaq. Elgiz cavab verdi ki, bitdi, qutardı.